Azərbaycan ərazisində terror təxribat və digər aməllər törətməkdə təqsirləndirilən erməni silahlı dəstəsinin 14 üzvünün cinayət işi üzrə məhkəmənin hazırlıq iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əfqan Haciyevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Məhkəmə baxışı iyunun 25-inə təyin edilib. Qeyd edək ki, təqsirləndirilən şəxslər 10 noyabr 2020-ci il tarixində Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış üçtərəfli bəyanatla atəşkəsin elan olunmasından sonra azər Azərbaycan... Azərbaycan Respublikasının ərazisinə qanunsuz olaraq gizli yollarla keçib, Xocavənd rayonunun Hadrud qəsəbəsinin şimal-qərb hissəsində meşəlik ərazidə mövqe tutaraq hərbi qulluqçularımıza və mülki şəxslərə qarşı terror, təxribat və digər cinayət əməlləri törədiblər. Silahlı dəstə Dövlət Təhlükəsizlik Xidməti tərəfindən 13 dekabr 2020-ci il tarixində keçirilmiş antiterror əməliyyatı nəticəsində tərk silahsız edilib, üzvləri barəsində Dövlət Təhlükəsizlik Xidmətinin istintaq başı idarəsində başlamış cinayət işi üzrə ibtidai istintaq aparılıb ərləmiş istintaqla müəyyən edilib ki, Ermənistan vətəndaşlarından ibarət bir qrup şəxs qanunsuz şəkildə odlu silah, onun komponent hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə edərək qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələr yaradıblar. Həmin birləşmələrin üzvləri 26-27 noyabr 2020-ci il tarixində Azərbaycanın dövlət sərhədini qanunsuz olaraq mütəşəkkil dəstə-halında keçməklə Xocavənd rayonunun Hadruz kəsəbəsinin şimal-qərb hissəsində meşəlik və digər ərazilərdə döyüş mövqeləri qaraq ölkə ərazisində yerləşən müəssisə idarə təşkilatlarına hə belə ayrı-ayrı şəxslərə silahlı basqınlar edib, ictimai təhlükəsizliyi pozub, əhali arasında vahimə yaradıb, insanların həlak olması, onların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanının vurulması təhlükəsi yaradan partlayış, yanğın və digər terror əməlləri törədiblər. Sadalanan faktlarla bağlı qanunsuz silahlı birləşmənin üzvləri Avakyan Qıraç Arzumanoviç, Serabyan Yeqam Sanveloviç və digərlərinin ümumilikdə 14 təqsirləndirilən şəxsin Azərbaycan Respublikası Cinayət Məcəlləsinin terrorçuluq, qabaqçadan əlbir olan bir qrup şəxs mütəşəkkil dəstə və ya cinayətkar birlik tərəfindən odlu silahdan və silah qismində istifadə olunan predmetlərdən istifadə etməklə törədildikdə, mütəşəkkil dəstə tərəfindən qanunsuz olaraq silah, onun komponent hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, başqasına vermə, saxlama, daşıma və gəzdirmə, qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələrin və ya qrupların tərkibində müəssəselərə, idarələrə, təşkilatlara və ya ayrı-ayrı sərə baskın etmə və qabaq şalan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə tərəfindən Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə maddələri ilə ittiham olunmalarına dair cinayət işinin istintağı yekunlaşdırılaraq Azərbaycan Respublikası Baş Prokurorunun müavini tərəfindən təsdiq edilmiş ittiham haqqı ilə birlikdə baxılması üçün məhkəməyə göndərilib.